Məlum olduğu kimi separatçı rejim ekofeyalların Laçın yolundakı aksiyasından sonra dağ yolları ilə silah sursa taşıyırlar. Düzdür, bəzilər yazdıqları və efirdə dedikləri səhifi etiraf etməmək üçün dağ yollarının olmasını uzun zaman inkar edirdilər. Son əməliyyat həm də o dahilərə yerini göstərmiş oldu. Global Infoaz xəbər verir ki, bunu hərbi reportyor Səxavət Məmmədov deyib. O, ordumuzun söz gedən əməliyyatı barədə detalları ilk dəfə açıqlayıb. Azərbaycan ordusunun komandan briqadalarından biri əməliyyata son dərəcə ciddi hazırlaşaraq 4 istiqamətdə hərəkətə keçdi. Birinci istiqamətdə separatçı rejimin silahları bir qədər müqavimət göstərməyə cəhd etdi. Məsələ ondadır ki, UAZ puskusundan fərqli olaraq bu dəfə atəş dəstəyi kəşfiyyat məlumatı lazım olan səviyyədə idi. Birinci mövqə götürüləndən dərhal sonra digər 3 mövqədəki erməni silahları postları qoyaraq qaçıb. Beləliklə, Azərbaycan ordusu yüngül xəsarət xaric heç bir döyüş itkisi vermədən 4 postu da işğaldan azad edərək xəlifəli yolundakı mövqələrə yiyələnir.